Selam, sabahınız hayır olsun. Bugün ruhlandırma sözü olacak. Mettanın müjdesinden 5. fəsildən 9. bənd. Bu İsa Məsih'in dağ üstü bəzidir. Burada yazılıb. Nə bəxtiyardır sülh yaradanlar. Çünki onlar Allah'ın övladları adlanacaq. Və biz artıq Allah'ın övladları adlanırıq. Və ona görə bu bizim çağırışımızdır. Sülh yaradanlar olaq. Amma nədir bu? Necə işləyir? Bu haqda düşünmək olar. Birinci fikir ki, mənim əqlimə gəlir, bu odur ki, konflikt var. İki və yaxud çox tərəfin konfliktidir və mən çalışıram. Barışıq gətirim ora, sülh gətirim ora. Amma eləcə də düşünürəm ki, sülh yaradan bu o kəsdir. Kim ki çalışır fikir versin, çalışır görsün. Vurnuxma içində olan insanı, dərd içində olan insanı, o insanlara fikir versin hansılarda ki, sülh yoxdur. Və Allahın sülhünü gətirmək istəyir. O vəziyyətə, o insana. Və çıxış kitabından, deməli, ikinci fəsildən biraz oxuyacaq Musanın həyatından. Bildiyiniz kimi Musa Misir torpaqlarında böyüyürdü və 11-ci bənddən oxuyacaq. Çox illər keçdi, Musa böyüdü. Bir dəfə o öz xalqının yanına getdi və onların ağır zəhmətini gördü. Bir Misirlinin onun xalqından olan İbranini döydüyünü gördü. Musa ətrafına baxıb, heç kəsin olmadığını görəndə Misirlini öldürüb qumda gizlətdi. Ertəsi gün o yenə gedəndə gördü ki, iki İbrani bir-biri ilə dalaşır. Musa haqsız olana dedi, yoldaşını niyə vurursan? O adam dedi, səni bizim üstümüzə kim başçı və hakim qoyub? Yoxsa Misirlini öldürdüyün kimi məni də öldürmək fikrindəsən? Düşünürəm ki, bu Bibliyada ən yaxşı, ən pis sülh yaradanların nümunəsidir. Biz heç birimiz olmaq istəməzdik Musanın vəziyyətində. O istəyirdi, yaxşı eləsin, sülh gətirsin, amma hər şeyi dağıtdı. Bundan sonra qaçmalı oldu Misir torpağından. Amma burada iki söz var ki, həmin o İbrani Musaya deyir, səni bizim üstümüzə kim başçı və hakim qoyub? Bu çox çətindir, başçı və hakim münasibəti ilə insanlara xidmət eləmək. Çox çətindir. Amma bilirsiniz, sadəcə düşünürəm ki, bizdə o münasibət ola bilər ki, biz istəyirik sülhlə kömək eləyək, xidmət eləyək insanlara. Çünki bu Allahın sülhüdür. Biz görürük insanları, biz onlara yaxınlaşırıq. Bəlkə bu konfliktdir, bəlkə böyük konfliktdir, bəlkə balaca konfliktdir, bəlkə qızğın anlardır, bəlkə bu sadəcə o insanlardır ki onlarda sülh yoxdur, onlar burnuxma içindədirlər. Amma istədiyi vəziyyət ola bilər, amma ən birinci şey ki, mən qovmalıyam, bu başçı və hakim münasibətidir.
Düşünürüm necə vacibdir eyniləşmə. O vaxt ki biz xidmət haqda danışırıq. O vaxt ki biz həmin bu sülh yaratmaq haqda danışırıq. Necə vacibdir eyniləşmə. Ki biz insanla danışırıq, çalışırıq eşidək onu, çalışırıq sanki onun paltarını öz üstümüzə giyinək, onun vəziyyətini öz üstümüzə giyinək və bəlkə onun ağrısını yaşayaq bir növ. Əlbəttə ki, bu tam şəkildə alana bilməz. O insan ancaq özü bilir nələrdən keçir. Amma biz çalışırıq eyniləşəyik oradan. Çünki bu elə işləmir. Əgər mən başçı və hakim münasibəti ilə yaxınlaşıram və deyirəm, hə, görürəm bu vəziyyətlərdən çətin keçirsən və yaxud görürəm, belə eləyə bilmirsiniz, barışa bilmirsiniz. Gəlin, mən sizə sülh verim, məndə sülh var. Bax, ya, siz də olsaydınız mənim kimi sülhünüz olsaydı, yaşanmayacaqdınız bunları. Hə, bu belə işləmir. Üstdən aşağı xidmət heç cür alınmır. Amma yenə də eyniləşmə, dua münasibəti və necə ki Yelişa Peyğəmbərin vaxtında bir böyük qab gətiriblər və onun içində şorba, hansısa acı bitkilər var idi və o şorbanı yemək olmurdu. Yelişa bir balaca un əlavə eləyir o şorbaya və o şorba yeməli olur. Düşünürəm ki, biz orada yox və ən böyük şey ki biz eləyirik, bu doğrudan bu eyniləşmədir. Və sonra bir neçə söz bəlkə Allahın kəlamından, Allahın sülhünə aid və dua münasibəti və Allahın əli başlayır işləməyə, Allahın məhsi başlayır şəfa verməyə. Biz başa düşürük ki, o sülhü yaradanlar biz deyilik. Biz o sülhü gətirənlərik. Amma bu işi Allah görür. Biz ona etibar edirik bunda. Biz sadəcə un səpə bilərik, o insanın yanında ola bilərik. Hə, amma başçı və hakim münasibətindən özümüzü qoruyuruq. Amin.